Qasımov Mürtəza Elmanoğlu 2 oktyabr 2001-ci ildə Cəlabat rayonunun Cirməmməli kəndində dünyaya gəlib. O, Cirməmməli kənd tam orta məktəbini 2019-cu ildə bitirdikdən sonra həmin oktyabr ayında hərbi xidmətə yollanıb. Hərbçi olma qarşısı ödə yaşayan Mürtəza xidmət etdiyi müddətdə öz bacarığı ilə əsgər yoldaşlarının və komandirlərinin hörmətini qazanıb. 27 sentyabr 2020-ci ildə 2-ci Qarabağ savaşı başlananda o da qeyrətli oğullarımız kimi vətənin müdafiəsinə qalxır. Xüsusi təyinatı döyüşçü kimi Cəbhəni, Füzuli, Zəncani istiqamətində qan içən düşmənlərimiz olan erməni quldurlarına qarşı mərdiklə döyüşür. Onların torpaqlarımıza iti qovan kimi qovulmasında ciddi göstərir. Qasımov Mürtəza Elmanoğlu Zəncani ətrafında aparılan hərbi əməliyyatlar zamanı noyabr ayı 8-də qəhrəmancasına şəhadəti məqamını ucalır. Öz canı doğma vətəni uğrunda qurban verir. O, ölümündən sonra prezidentin müafiə sərəncamlarına əsasən vətən uğrunda ciddiyə görə və Zəncanın azad olunmasına görə medalları ilə təltif olunub.